Değerli izleyiciler, bir daha hamınızı hoş gördük. Bugün de ben Sadık Zabeli. Siz değerli milletimizle birlikte növbəti verilişimizi aparacaq ve her zaman olduğu kimi çalışacaq ki, bu verilişte de Güney Azerbaycanımızın müxtəlif problemleri hakkında siz değerli milletimizle söhbətləşək ve sözsüz ki, her zaman olduğu kimi çalışırıq ki, yine de siz değerli tamaşaçıların, izleyicilerin fikirlerini de öğrenek ve söhbətlerini de eşidek ve bunun için de çalışacak ki, telefonlarımızı da açıq. Bugünkü söhbətimiz yine de biz her zaman bir fikir əsasında müxtəlif mövzulu məsələlər haqqında Güney Azərbaycanla bağlı olan məsələ haqqında danışırıq ya müxtəlif mövzulu məsələlər haqqında danışırıq. Bugün de haqlarımızı qorumaq üçün nə etməliyik sorusu, düşüncəsi əsasında bir sıra məsələləri siz dəyərli millətimizlə paylaşacağıq, söhbətləşəcəyik. Ondan öncə mən qeyd edim ki, bizə göndərilən təkliflər, pişnadlar və müxtəlif sorular, suallar olur. Mən bütün o dostlarımıza, o dəyərli izləyicilərə ki, bizə yazırlar, fikirlərini bildirirlər. Təşəkkür edirəm və bunu deməliyəm ki, hər zaman bu fikirlər, təkliflər və yaxud pişnadlar imkan yaradır ki, biz daha çox araşdırma aparaq, daha çox milletimizle bağlı, Güney Azerbaycan'la bağlı olan mevzulara detallı şekilde toxunaq ve siz değerli milletimizin dikkatine çatdıraq. Geçenlerde bir neçe dostumuz müxtəlif mevzulu meseleler hakkında bize yazmıştılar ve bir sıra suallar da gelmişti. Ben istedim ki, elə verilişimizi bu suallar esasında kurak ve onun esasında bazı meseleler vardı ki önemlidir, onları da sizlerle danışaq ve söhbətləşək. Bir izleyici yazmıştı ki, siz her gün veya Günaz TV'de müxtəlif mövzulu verilişler olur ve sizin verilişlerde de çatışmayan Güney Azerbaycan'la bağlı olan ve çatışmayan meseleler hakkında danışırsınız ve milletimizi itiraza, o çatışmayanlara itiraz etmeye çağırırsınız ki bu meseleleri gündeme getirsinler. Bunu nece etmek lazımdı? Böyle bir sual olmalıdır. Herhalde sual çok sade şekilde olsa da görünür ki, bu çok insanlarımızın fikrini məşğul edən məsələdir ki, həqiqətən də bu qədər çatışmamazlıqlara necə yanaşmaq lazımdır? Necə bu məsələləri gündəmə gətirmək lazımdır? Mənə elə gəlir ki, burada bir çox məqamlar vardır ki, biz çalışırıq ki, bu məqamları, bu məsələləri siz dəyərli millətimizlə paylaşaq və həmişə də mövzunu o istiqamətdə qururuq ki, o məsələlər ki biz danışırıq, onlar birbaşa bizim millət olaraq haqlarımız sayılır, hüquqlarımız sayılır. Və o yerdə ki bizim haqqımız, hüququmuz tapdalanır, nə ad altında olursa, tapdalanırsa, onu indi dövlət siyasəti əsasındadır, hansısa bir idarənin apardığı siyasətdir, hansısa bir şəxsin apardığı fəaliyyətdir və yaxud siyasətdir. Onun kimliyindən, siyasi statusundan, hüquqi statusundan asılı olmayaraq, əgər bir fərdin, bir millətin haqqı pozulursa bir məsələdə, hüququ pozulursa, o şəxs, o fərd etiraz haqqına sahibdir. Etiraz etmə kültürünün bizim içimizdə yaradılması çox önəmlidir. Çox təəssüf ki, bizdə belə bir
mesele var ki ev yok da dözek. Buna da dözek, ona da dözek. Həmişə bir dözümlülük göstermek daha çok bizde kültür olubdu. Səbir göstermek, səbirli olmak. Böyle şiirlerimiz de var ki qoradan halva pişer, ne bileyim tut yarpağından atlas olar. Ama bunlar o vaxt olacak ki gerek gözləyəsən, səbr eləyəsən. Ama her şeyin de bir sınırı var. Her şeyin de bir çerçevesi var. Bazı prosesler vardı ki o səbr, təmkin tələb edən prosesdir. O sürecdir. Sürecin öz zamanı var, öz şəraiti var. O sürecdə yetişməsi gərəkən məsələlər var. Və Güney Azərbaycan Milli Azadlıq Hərəkatında biz həmişə bu süreci vurğulayırıq ki, bu süreç əsasında Milli Hərəkatımız qabağa gedirsə, o istəklərinə nail ola biləcək. Və bu sürecdə də təbii ki, həmişə deyirik ki, bir millətin oyanışı, bir millətin öz haqlarını bilməsi, bir millətin öz haqlarını əldə etməsi üçün mübarizənin aparılmasıdır. Bu bir sürecdir. Ama bu sürecin çerçevesinde o məqamlar vardı ki, o meseleler vardı ki, bizim birbaşa insan olarak, millet olarak haklarımızdır. Ve bu haklar tanınmalıdır, verilmelidir. Artık burada uygulanan o siyasete biz itiraz edemeyiz. Bu meseleye bu şekilde yanaşmak lazımdır. O çok küçük bir mesele de olabilir, büyük bir mesele de olabilir. Bir milletin taleyiyle bağlı da olabilir, vatandaşın taleyiyle de bağlı olabilir, şehrin taleyiyle de bağlı olabilir. Bir ferdin de umumi meselesi kimin gündelik meselesiyle bağlı da olabilir. Ben o dostumuzun verdiği o suala yanıt olarak, cevap olarak bir kısa bir neçe dəqiqəlik bir video sizinle paylaşmak istedim ki, tabii ki bu video haricde çekilmiş bir videodu. Ama orada çok maraqlı bir etirazı gösterir. Ben istedim ki siz değerli milletimiz de buna bakasınız ve tabii ki bu meseleyle bağlı ve diğer meselelerle bağlı ki bizim millet olarak gündemimizde olmalıdır. Ondan o haqda sizlerle yine de danışacağız. Buyurun birlikte bakalım.
Ben videoda gördüğünüz gibi çok sade şekilde bir vatandaş piyada yoluyla geçme isteyir. Onun hakkıdır diye ki o yaşıl ışık yanıp ki o geçsin. Bir maşın gelir onun yolunda durur. Ona maneçilik töredir ve o vatandaş imkan vermir. O hakkının bozulmasına imkan vermir. Bir neçe dakikada zamanını koyur ve o maşınları mecbur eder ki geri çekilsinler. O çekilmiş hattın yanında, arkasında dursunlar ki imkan yaratsınlar, orada piyadalar öz yollarında gidebilsinler. Burada ne kışkırmak var idi, ne bir şey var idi. Sakin o adama işaret ederdi, sürücüye işaret ederdi ki senin duracağın hat geridedir, geri gitmelisin. Ve ona da nail olur. Görürsünüz, müxtəlif insanlar onun yanından keçir, bəziləri de hiç əhəmiyyət vermir. Ama etiraz bu şekilde başlayır. Sizin etrafınızda baş veren bütün çatışmamazlıklara sizin bakış açınızdan aslıdır etiraz. Münasibetinizden aslıdır etiraz. Siz meseleye nece bakırsınız? Eğer görürsünüz ki bir hak pozulursa, sizin hukukunuz pozulursa veyahut başka bir vatandaşın hakkı pozulursa ve siz de onunla beraber susursuzsa, tabii ki o hakkı pozan, sizin hakkınızı pozan her hansı bir olay devam edecek ve o süreç o şekilde işleyecek. Çünkü görecekler ki buna karşı itiraz yoktu. Yollarda da, trafiklerde de, şehirde de, bankta da, idarede de, mektepte de, üniversitede de, istediğiniz yerde, iş yerlerinde, o yerdeki gördüler ki bir işçi hakkı pozulursa, maaşı verilmişse, aylık alacağını 3 aylarla, 5 aylarla alabilmişse ve buna da sesi çıkmıyor. Aç, susuz kalır ama sesi çıkmıyor. Gelir komşudan, kohumdan borç alır, sesi çıkmıyor. Evinde, eşiğinde ne var satır ki balalarını dolandırsın, sesi çıkmıyor ki niye benim maaşımı vermişsiniz? Ben işlemişim, ben çalışmışım. Bu benim hakkımdır ki benim o pulumu, aylık maaşımı veresiz. Ama görürsünüz ki dinmir. Dinmedikçe de tabii ki o müdür amildi, o şirketin başkanıdır, o idarenin rehberidir. O istediğini eləyəcək. O standardı istediğini eləyəcək. Fermandardı istediğini eləyəcək. Şərtdardı istediğini eləyəcək. Prezidentdi istediğini eləyəcək. Rəhbərdi istediğini eləyəcək. Yani o küçük meselelerden başlayır. Bu mənada o dostumuzun sualına bir daha qayıdaraq bunu demək istəyirəm ki, ətrafımızda baş verən hər hansı bir haqsızlığa əgər susmuruqsa, insan olaraq münasibət bildiririksə ki bu hak benim hakkımdır ve kimse onu pozabilmez. Tabii ki o zaman bir kültür oluşur. Kültür de ondan ibaret olur ki bir toplum öz hakkını korumak için itiraz kültürüne sahip olur ve öz hakkını korumak için itiraz eder. Ve imkan yaratmır ki onun her hansı bir formada tarif olunmuş insani vatandaşlık hakkı, şehirvendi hukuku pozulsun. Bu manada bakır ki biz meselelere nece bakır, çatışmamazlıklara nece bakır ve tabii ki bu binli meseleye geldikte, Güney Azerbaycan meselesine geldikte meselenin boyutu daha da büyüyor. Burada artık söz konusu tekçe bir ferdin hukukundan yok, bir şehirde yaşayan ahalinin hukukundan yok, bir milletin geleceğinden, talihinden ve onun hukukundan danışılır. Böyle olduğu halde bir milletin meseleye bakış açısı gerek aynı olsun, aynı şekilde devam etsin. Eğer haksızlık olursa, eğer tebiiz olursa,
O tebize yanaşma terzi susmakla olmur. Ona itirazla olur. Bu kimi fikirlerin gündeme getirilmesi ona göre ehemmiyetlidir ki biz çalışırız müxtəlif verilişlerde bunları gündeme getirir ki hem de o kurumlar, o siyasi deyək ki, statüsü olan şəxslər də elə düşünməsin ki, onlar elə bir topluma hakimliyə eləyirlər, hökumət eləyirlər ki, bu toplumun başına qapaz vursan da səsi çıxmayacaq. Ona görə də nə eləsən burada mubah sayılır. Nə eləsən halaldır, heç də o susudan tərpənməyəcək. Başqa bir tamaşaçılardan, izleyicilerden biri yazıp ki, siz Güney hakkında danışırsınız, Azerbaycan hakkında danışırsınız, təbiz hakkında danışırsınız. Deyirsiniz ki, Azerbaycan'a təbiz var. Bu təbizi siz neyle əsaslandırırsınız? Niye bu kadar bəs İrana olan bu təhrimleri görmürsünüz? Xariciler, nə bilim, Urupa, nə bilim, Amerika bizə təhrim edir, qoymur. Mən istedim bu dostumuza da her halde görünür ki, heç də sevinmir belə bir verilişlerin getməsində. O mənadaki milletimizin oyanmasını, milletimizin etiraz kültürünə sahip olmasını, milletimizin öz taleyinin öz əlində olmasını her halde görünür bu adam istəmir. Müxtəlif formalarda çalışır ki, belə məsələləri də ortaya qoysun. Amma buna tutarlı cevablarımız çoxdur. Biz müxtəlif verilişlerde danışmışıq ve tabii ki bu verilişte de çalışacak bir sıra çatışmamazlıklardan danışaq ki bu çatışmamazlık artık sırf təhrimlə bağlı değil, sırf aparılan o müdiriyet ya deyirlər müdiriyet nakaramet güya ki o mütəxəssisin olmaması nəticəsində bu çatışmamazlıqlar məsələsi deyil. Bu birbaşa bir sıra təbizlərdir ki, biz onun əsasında məsələlərə baxırıq ki, bu gerçəklikləri həm dəyərli millətimizlə, həm də bu insanla paylaşaq ki, bilsin ki, bu məsələlərin qaynağı sadəcə təbiz deyil. Bu məsələnin qaynağı bir millətə Fars faşizminin olan münasibətindən irəli gəlir və qaynaqlanır və ona görə də biz bunu danışmalıyıq. Biz deyəndə öz ana dilimizdə oxumalıyıq. Bizim ana dilimiz öz yaşadığımız Azərbaycanda rəsmi dil olmalıdır. Farslar etiraz edirlər, söhüş söylər, təcrid tələb deyirlər, panturkis deyirlər, min dənə ad qoyurlar. Amma öz dillərinə gələndə milyardlarla dollar budca koyurlar, imkan yaradırlar və hələ də o təbliğatlarla məşğuldurlar ki, güya bu dili müxtəlif xarici ölkələrdə də geniş miqyasda yaysınlar. Bu suala bir nəzər salmaq üçün mən istərdim ki, bir neçə konkret olarak nümunələrlə siz dəyərli millətimizlə söhbətləşək ki, həm də bu sual verən insanımız da görsün ki, məsələlər nə yerdədir. Bir qısa videomuz var Güney Azərbaycanın süngün mədəni haqqında bir xəbərdir. Bu videonu izlədikdən sonra süngün mədəni və başqa məsələlər ki, Güney Azərbaycanla bağlı o məsələlər ki, müxtəlif təhrirlər və projələr adı altında 10 illərdir icra olunmur və hələ də qalıbdır yarımçılıq, o məsələlər haqqında sizlərlə danışacaq. Buyurun, o video hazırdırsa bir yerdə baxaq. Der derin kuhay sər be fələk keşidi şude, həddəqəl 5 milyon ton mis xalis arum gerifti. بیش از یک درصد ذخایر جهانی مس خوشبختانه در سطح استان آذربایجان
شرقی قرار داره. سال 85 با اولین انفجار برداشت از ذخایر مس آذربایجان شرقی در منطقه سونجون آغاز شد. شرکت ملی مس ایران با ایجاد یک واحد تقلیز با ظرفیت تولید سالانه 150 هزار تن کنسانتره مس متولی این برداشت بود. اینجا اتاق فرمان همون واحد تقلیزه. مواد معدنی توسط فیدرا با ظرفیت 950 تن بر ساعت واحد تقلیز را خوراکدهی میکنند. تولید کنسانتری مس با عیار 26 تا 28 درصد خروجی واحد تقلیزه، تولیدی که در 7 سال گذشته بدون تغییر به همان میزان و به همان شکل در کارخانه مس سنجون آذربایجان شرقی ادامه داره. چرخه تولید در سنجون کامل نیست، ما فعلا داریم کنسانتره تولید میکنیم. دلیل نبود این چرخه تولید بی‌توجهی مسئولان شرکت ملی مس ایران در سرمایه گذاری برای ایجاد واحدهای ذوب و پالایش در منطقه با وجود تصویب ساخت آنها از سوی دولت در سال 86 بود. برای تبدیل کنسانتره به محصول نهایی یک سرمایه گذاری بسیار سنگینی را باید انجام بدیم، چون شرکت ملی صنایع مس ایران یک شرکت خصوصیه، در واقع سهامدار داره و باید بر سهامدارش توجیه داشته بشه سرمایه گذاریش. با همین منطق ساخت واحد های ذوب و پالایش که به اصرار دولت البته به صورت لاک‌پشتی از سال 88 در منطقه سنجون آذربایجان شرقی آغاز شده، با گذشت 5 سال همچنان نیمه تمام مونده تا خامفروشی کنسانتره مس تولیدی ادامه داشته باشه. اگه ملی نگاه نکنیم، شخصی نگاه بکنیم به این قضیه، واقعا بحث خامفروشی نیست. کنسانتره فروختن بحث ارزش افزوده که تا اون منطقه داره، تا اون محله داره. خدمت عرض کنم که به اندازه‌ای که در واقع توجیه داره این قضیه، در واقع به نفع سهامدارانه، به نفع سهامدارانه. تداوم این نوع نگرش و اولویت دادن به منافع گروهی به جای منافع ملی موجب شده منابع مس سنجون آذربایجان شرقی همچنان به دلیل آماده نبودن واحد ذوب به صورت خام از استان خارج میشه، بخشش میره خارج از کشور و بخشش میره برای تبدیل به کرمان. ماده خام به صورت کنسانتره اگر واحد پایین دستیش نباشه، واحد صنایع معدنیش نباشه، به درد نمیخوره و ما شاهدین خواهیم بود که این ماده خام بدون ارزش افزوده از سطح استان خارج بشه. البته در چند روز گذشته با تشکیل شرکت مس آذربایجان در زیر مجموعه شرکت ملی مس ایران، مسئولان این شرکت وعده دادند که سال آینده قرارداد نصب و راه اندازی واحدهای ذوب و پالایش مس سنجون رو نهایی کنند. امیدوار هستیم در سال 93 قرارداد در واقع ساخت و نصبش نهایی بشه. بی تردید ساخت این واحدها علاوه بر ایجاد ارزش افزوده 50 درصدی برای مس استخراجی از معادن منطقه، میتونه اقتصاد منطقه محروم ورزگان آذربایجان شرقی رو متحول کنه. بله. بو özlərinin yaydıqları süngün hakkında, süngün mis mədəni hakkında yaydıqları bir kısa haber ki videosunu biz sizlerle paylaştık. Ki görəsiniz ki, məsələ nə yerdədir. Burada elə bir mədəndən söhbət gedir ki, bu mədənin dünya üzrə 1% misinin mis mədəninə sahibdir. Və təbii ki, o konsantre, o xam, deyək ki, maddə, xam mal ki oradan çıxır, onun içində həm də gümüş və qızıl var. Ki bunların hamısı toplanır və Kirmana göndərilir, orada əridilir, o qızıl, mis və gümüş ayrılır bir-birindən və təbii ki, müxtəlif o, deyək ki, mislə bağlı olan, ilgili olan müxtəlif texnologiyalarda, müxtəlif sənayelərdə istifadə olunur və xarici ölkələrə və yaxud daxildə istifadəsi üçün satılır. Böyük bir mədən. 1392-ci ildə bir dənə şirkət təsis elədilər. Şirkəti Mis Azərbaycan. Azərbaycan Mis şirkəti təsis elədilər ki, bundan sonra o çıxan xam mal Azərbaycanda süngün mis mədəninin yanında bir neçə zavod qursunlar, o çıxan xam malı orada əritsinlər, hər halda o lazım olan palayışları eləsinlər, təsfiyələri eləsinlər ki, ondan ayrılan mis və digər məhsullar
hamısı müxtəlif o sənayedə işlənilsin və bununla da bir neçə min insanın işlə təmin olunması və həmçinin ondan gələn gəlir o bölgənin, Azərbaycanın, xüsusilə də Şərqi Azərbaycan deyilən ostanın o iqtisadi inkişafına səbəb olsun. Elə bir şəkildə bunu vurğulayırlar ki, hətta Şərqi Azərbaycanın ostandarı İsmail Cəbbarzadə deyir ki, bəxşi məydən mitəvanət ta 40 dərsəri sərmayı qızarı sənəti radər ostan əfzai işlər. Deyir ki, əgər burada mədənlər, mədənin o şeyləri, hər halda imkanları olursa, fəal olursa, o ostanın, Şərqi Azərbaycan deyilən ostanın sənaye üzrə sərmayəsinin artmasının 40% həll oluna bilər və bu sərmayələr gələ bilər. Və başqa tərəfdən deyir ki, Mir Mehdi Qarasid deyir, İntiqal-i Mesi İstihracı Dərsun Süngün Bəray-i Fəravəri Bekirman ra yeki yaz iradat-i nəmayəndiqan və mərdum ostan danıs və qov tey-i salahi əxir iqdam əməli dər icad-i sənayi fəravəri və zob dər müştəmək süngün surət nə girifdəz ki, cay-i təəmmül və sual darəd. Deyir ki, həm millət vəkilləri, həm də orada yaşayan əhali etiraz edirlər, narahatdırlar ki, nədən süngün mis mədənindən çıxan o xam malı Kirmana göndərirlər, orada hər şey olunur, orada satılır, ora gedir bütün pullar filanlar və Azərbaycan üçün ancaq acınacaqlı vəziyyəti qalır. Yəni o Qaradağ bölgəsində, süngünün ətrafında, Vərziqanın ətrafında olan meşələr dağıldılır, digər problemlər yaşanır, amma çıxan o xamma hamısı birbaşa Kirmana gedir. Və deyir ki, cayı təəmmül və sualdarı. Yəni, düşünülməsi gərəkən və soru işarəti vardı burada. Burada düşünmək lazımdır, sormaq lazımdır. Nədən bu belədir? Nədən deyirsiniz ki, bütün bu mədəndən olan nə varsa Kirmana getsin? Bunu deyir, düşünmək lazımdır, sual vermək lazımdır. Bu məsələyə baxanda biz baxırıq, görürük ki, ayrı seçkili, iqtisadi ayrı seçkili buradan qaynaqlanır. O yerdə ki, Azərbaycan mis şirkəti yaradılıbdır 1392-də, deyiblər ki, biz bunu yaradırıq, bu imkan yaradacaq ki, bu şirkət artıq müstəqil olaraq öz müqavilələrini bağlasın, öz qərardatlarını bağlasın, sərmayə qızar cəlb eləsin, xarici şirkətlərlə qərardat bağlasın, bazar tapsın, başqa işlər görsün və hər halda burada çıxan o xam malı özü deyək ki, hazırlasın, palayış eləsin, müxtəlif o əritsin, müxtəlif mis və yaxud digər məhsulları çevirsin və həm daxildə, həm xarici bazarlarda onu satsın. Və onun gəliri Azərbaycanda qalsın. Amma illərdir keçir, indi ayrı bir məsələlər ortaya çıxıb. Məsələ də bundan ibarətdir ki, deyirlər, bu süngü mis mədəni artıq bazdeh, ziyandehdir, yəni ziyanvericidir. Bunun heç bir formada bu gəlir gətirən bir şeyə bənzəmir, ona görə də bəri başdan bunu bağlamaq lazımdır. Burada deyir ki, xəbərqozariyə fars, müddət deyir, belə deyir ki, müddət is ki, məsulan şirkət-i milliyimiz mudam dərpəyə bəhani təraşı həstən ta mədəni misis süngün və ya behtər bəqoyum sərmayə qozari bəray icadı vahidhay fəravəri mis dər məntiqi qəradaq ra ki, İştiqalzayı müstəqim bə mizan 10-15 hezar tən ra muncərmi şəvəb qeyri-iqtisadi və ziyandeh elan kunəm.
اما این گزارش تاکید دارد که اگر این مجتمع زیان ده است، پس این گردش مالی 10,000 میلیاردی که خود شرکت مصر بدان اشاره کرده است به کجا می رود؟ دیر اگر بو شرکت که دیلر زیان دهدی، زیانلیدی، بو فایده ورمیجک. اگر بله دیسه بس بونون او ایلیک نیچه میلیارد، مین میلیارد گلیر که الده اولنور، بولار بس هارا گیدی، بولار نیچه اولور؟ Onlara gedən də ziyan deh olmur. Birbaşa Azərbaycana gələndəki bir dənə mis şirkəti Azərbaycanla qururlar, qurmaq istəyirlər və yaxud onu faal eləmək istəyirlər. O, bu işlərə keçəndə olur ziyan deh. Və deyir ki, gərdiş maliyyə salanı balıq və 10,000 milyard və büdcə salanı 10,000 milyard riyal rəqəmi maliyyə dərdəst و اعلام شده این مجتمع تا سال گذشته است. حال سهم آذربایجان شرقی از این همه تولید و گردش مالی را باید چیزی در حد صفر دانست. 10 میلیارد ریال یا 1000 میلیارد تومان و 4000 میلیارد ریال یا 400 میلیارد تومان ki o müştəmə elan eləyibdi ki, bu qədər pul burada fəaliyyətdə olub, hər halda fırlanıbdır. Belə olan halda Azərbaycana ya Şərqi Azərbaycan ustanın olan o mənfəət sıfır dərəcəsindədir, sıfırdır. Heç bir mənfəət Azərbaycan ondan götürməyibdir. Və maraqlıdır. Deyir ki, حتی عوارض آلایندگی ناشی از وجود این مجتمع معدنی در ورزقان از سوی شرکت ملی مصر تا سال گذشته برای این منطقه دریغ می شد. دیر که حتی اونون او ورده زیانلار، او اطراف محیطه، محیطی زیسته ورده زیانلار چون گره او مصر شرکتی بیر para ödəyərdi ki, o vurulan ziyanlar aradan qaldırılsın, o bugünə kimin verilmir, keçən ilə qədər verilməyibdir. Çərə ki, bər əsası qanun, salanı bayət yek dərsəd əz məbləqi furuşi salanı şirkəti Mesi Süngün bi xod məntəqi vərzqan təzriq şəvə ki, əvaxir salı qozəşdi 17 milyard riyal bəd əzin həmi sal əz məhəllə əvariz alayəndigi şirkəti milliyimiz به ورزگان اختصاص یافت که مشخص نشد این مبلغ تخصیص یافت یا خیر. حالا بردا دیر که قانونلا معینلشیب که او گلن گلیردن الده اولنان گلیردن 1% ورزگان بölgesine verilsin. اما keçən il deyir 17 milyard riyal sadece olarak o ətraf mühitə vurulan ziyanın aradan qaldırılması üçün bir məbləğ verilibdir 17 milyard riyal və bu da bilinmir ki, bu verilibdir və yaxud verilməyibdir. Hər halda kağız üstündə bir şey var. Bənabi izhari Allah verdi dehqani nəmayəndi vərzqan dər məclis, شرکت ملی مس از سال 88 موظف به پرداخت عوارض آلایندگی به ورزگان است که متاسفانه به تعهدات قانونی خود عمل نکرده است. بگیر دیر 1388 جلدن بری او ورزگانه ورلان هرالده او مس مدنینین او اشتدلمسی اچون ورلان او اطراف میتزیانن دیگه که para ödənilməlidir qanunu nəzərə alaraq, amma bugünə kimin deyir ki, bu qanuna əməl olunmayıbdır. Amma in tənha yek bəxş az ərqam milyardi müştəmək misi süngün əz ki, bəray dəryafda an bayəd eltimas gərd. Dər hali ki, əz məhəl təolid sərfən konsantreyi miski tabi əmruz, دست های پشت پرده اجازه فراوری آن و احداث مجموعه ها
و کارخانجات مورد نیاز برای این منظور را ندادند، میلیاردها تومان در اختیار شرکت ملی مس قرار داده و حتی در اظهار نظری عنوان شده که تمام عواید حاصل از مس سنگین ورزگان هم از دارایی و واریس های این مجموعه از طریق استان کرمان صورت می گیرد. مطمئنن هیچ عقل سلیم و استدلالی این حرف غیر منطقی را قبول نخواهد کرد. بخون. Yani zulmün derecesini görürsünüz. Konsantre ya o diye ki misin o esas materyali çıkır Azerbaycan'da, Süngün'de, gelir Kirman'a. Kirman bütün bunun maliye işlerine nezaret edilir. Bir riyalda bu meseleyle bağlı hiçbir mesele hakkında ayırmır. Azerbaycan mis şirketi bir şirket kimin, holding şirketi kimin olsa da ona diye ki imkan yaratmırlar ki o orada lazım olan o avadanlıkları, o teçhizatları, zavodları, fabrikleri kursun ki bütün o elde olan o konsantreden özü o lazım olan diye ki misle bağlı lazım olan o materyalları veya o tolidat için meseleleri istehsal etsin ve müxtəlif diğer zavodlar əmələ getirsin ve o müxtəlif satışlarını eləsin. Ve deyir ki hiçbir ağıllı adam, hiçbir ağlı məntiqi olan bir fikir bu qeyri məntiqi yanaşmanı qəbul eləməz. İndi bu adam ki bizə soru yazır ki siz hansı təbizdən danışırsınız? Bax bu təbizdən danışırıq. Bu təbizdən danışırıq ki Azərbaycanın sərvətini alır, aparır misdə, Kirmanda və Kirman nəzarət eləyir. Oranın mis şirkəti nəzarət eləyir bütün bu məsələlərə və heç bir para da Azərbaycana ödənilmir. Nümayəndə mərdumi Təbriz, Azərşər və Üskü dər Məclis Şorayı İslami dərin zəmini bir xəbərqozari Fars qov nəxşi kilidiyə Mesih Süngün dər tosiyə iqtisadı həmi canibi Azərbaycan qeyr-qabil inkar əst bərayə həmin xastar dadən ixtiyarat in kilid bi xud Azərbaycan şərqi əstin. Deyir ki, mis, Süngün mis mədəninin rolu Şərqi Azərbaycanın inkişafında və yaxud ümumilikdə Azərbaycanın inkişafında, Güney Azərbaycanın inkişafında rolu əsasıdır, çox önəmlidir. Bunun üçün də bu məsələ inkar olunmaz olduğuna görə biz istəyirik ki, Süngündə bütün o məsələlərin həll olunmasının açarı Azərbaycanın öz əlində olsun. Kirmanın əlində olmasın. Bu qədər məsələ sadədir. Yəni bu adam əgər etiraz eləyir, bunu deyir, oradakı yaşayan o əhali etiraz eləyir, Güney Azərbaycanda millətimiz etiraz eləyir ki, nədən bu qədər yoxsulluq var, nədən bu qədər işsizlik var, bu məsələlərdir. Və o deyir ki, bunun açarı bizə verilməlidir. Biz baxmalıyıq bu işe. Yani Azərbaycan özü bu məsələni həll eləməlidir. Başqa tərəfdən Məhəmməd İsmail Səidi qeyd edir ki, bəraya in mənzur nə bayət fəqət hərf zəd, bəlkə be məniyə vaqiyi ixtiyarat in müştəmə be xud ustan bayət dadı şəvəd, be tori ki, umur mali, əməz sərmayi əvvəliyi, gərdiş mali, etibarat təxsisi, və digər məsail bayad əsuyə şirkəti milliyə mis və ostan vaquzar şəvəl. Yəni o Kirmanın o hər halda mis o şirkətinin İran üzrə şirkətin nəzarətindən bu məsələ çıxarmalıdır və Azərbaycana verilməlidir. Bunlar da qeyd etdiyim kimi bir
mis şirkəti yaradıblar, amma bugünə kimi bu da kağız üstündədir. İndi baxın görün nədir. Əgər şirkəti milli mis in sərmayəha və darayihara bəray xudəş nigəh dərəd və bixahət ba çənd bər kağız və quzari misi süngün be ostan ra rəsmiyyət bəbəxşəd, xeyli ittifaqat naxuşayəndi bəray müştəmi mədəni xahət ufdad. Deyir ki, əgər bunlar istəsələr kağız üzərində versinlər ki, hə, kağız üzərində bu sizindir. Amma nəhayətdə yenə də həmən aşdı, həmən kasadı. Yenə də elə oradan çıxan o xam malı Kirmana aparsınlar, orada istehsal eləsinlər. Bu deyir ki, Ostana, Şərqi Azərbaycana və o bölgəyə, o mədəni şeyinə və ümumilikdə bu süngünlə bağlı baş verəcək hadisələr heç də xoşa gələn hadisələr olmayacaq. Bu da o deməkdir ki, yəni o bu iş əgər bu şəkildə davam eləsə, artıq deyir o bıçaq sümüyə dirənmiş kimi, çatmış kimi bir məsələyə çevrilir. Çünki millət agahdır ki, hər şey alınır, aparılır və Azərbaycana bir şey qalmır. Və əlavə eləyir. Və zəmnə yadavariyə təsisə şirkətimiz Azərbaycan əzafə kər, təsisə in şirkət ba əhdaf yad şodə surət girifdi. Amma heç kudam az vədə və vəidhay məsulan və dərrəs an məsulan şirkəti milliyimiz tabə əmruz muhaqqaq nəşodə. Dərhali ki, bər əsas in vədəha, həttə əksər ta tir mahi imsal, təmam məsail mərbut bi misi süngün, bi xüsus gərdiş maliyə in müştəmi mədəni bu ostan müntəqil mi şod. Yəni, Azərbaycan mis şirkəti yaratdılar kağızda, bir dənə də modiramil qoydular Hacı Ağazadə adında, onun heyət müdirəsini yaratdılar, amma əməldə söz verilmişdi ki, bu tir ayına qədər bütün o məsələlər öz həllini tapsın, Kirmandan və yaxud o şirkəti milli misdən bu məsələ müstəqil olaraq Azərbaycana verilsin. Bugünə kimi deyir, bu məsələlər həll olunmayıbdır, onun mali məsələsi həll olunmayıb, digər məsələsi həll olunmayıbdır və verilməyibdir. Sadəcə kağız üzərindədir. İn nəmayəndi məclis nohum ba işarı bir cələsi ki, nəmayəndiqan ostan ba məsulan şirkəti milli misdaşdən qov dərin cələsi mehvəri suxənanı qarşınasan və məsulan şirkət fəqət bər ziyandih və nədaşdən tocii iqtisadi süngün mi çərxib, tacayı ki etirazı təmami nəmayəndiqan ra bedunbal daşd. Hal çıra bədə çəndəhi tolid və istihracı məvadi mədəniyyət süngün, qarşınasan şirkəti milliyimiz beyin nəticəlisidən, porsişi bir cavab iz ki, bayət cavab dadışıb. Deyir ki, orada yığışdılar bir iclasda, o şirkətin iclasında dedilər ki, artıq bu ziyandır. Bu heç bu mədənə görə fikir verməz. Elə üstünü qapadın qalsın. Sizdir deyir bu iş. Siz başlasanız bu iş olmayacaq. Və deyir biz hamımız etiraz elədi və burada maraqlı bir sual var ki, nədən o günə qədər ki, bunlar özləri o xam malı aparırdılar. Misin, qızılın, gümüşün çıxardırdılar, satırdılar. Pulu da özlərində qalırdı, səsləri çıxmırdı, ziyanı Azərbaycana qalırdı, səsləri çıxmırdı, onun ətraf mühitinə vurulan ziyanı haqqında hər hansı bir məbləğ ödənilmirdi və indi ki bir şirkət yaradılıb, indi ki Azərbaycanda bu məsələlər öz həllini tapmalıdır, Azərbaycanda bu işlənilməlidir, Azərbaycanda bu mis satılmalıdır, xaricə Azərbaycan qərar verməlidir və Azərbaycana o sərmayələr gəlməlidir, indi yığışıblar, toplaşıblar, deyirlər ki, yox, amandır, bu ziyandır, eləmir. Və əlavə edir ki, aya qəblən
مطالعات بر روی این مجتمع مدنی صورت نگرفته بود که حالا و آن هم در زمانی که آذربایجان شرقی خواهان تمرکز فعالیت‌های این مجموعه در استان است، زمزمه زیانده بودن آن شنیده می شود. دیر که بگونه کمی هر هنسی بیر مطالعه و یا خود اراشترما تدقیقات اشتری بیم اپارلمامشتی بو مدن باقلی اونون o zavod fabriklərindən bağlı, ümumiyyətlə mali məsələlərindən bağlı ki, indi ki Azərbaycan istəyir bu məsələnin öz əlində olsun, bu məsələ ona verilsin, indi başlayıblar ki, bəs bu iş heç də yaxşı iş olmayacaq, sizə xeyir verməyəcək. Və əlavə eləyir ki, çera məsəl söngün əgər deyir ki, çera məsəl söngün ziyan dehra do dəsti çəsbideydi. Nədən deyir 2.50-10'da yapışmışsınız onunla? Nədən əl çəkmirsiniz? Oz və Komisyonu Sənət Mədən və Ticaret Məclisiniz dərbarəyə hərf və hədis hayı ki, həvali məsəl söngün vücudlarət əsar kərd. Mütəəssifanə şirkət əmirliyə məsəl dər ziyan deh nişandadan məsəl söngün darad. Və hətta mövzu tətili məcmuı ilə dər cələsi ələnə mətrək gəl ki, təmam nəmayəndiqan Azərbaycan şərqi beyin mövzu etiraz kərdən. Əli Əlilu əfsud maniz onvan mi konim? Həmin şirkət ki, onvan mi konim ziyandəh əst və zir məcmuı hayı anra ziyandəh əst, zir məcmuı hayı anra bəmə təhvil deyi ta xoduman anra besud deyi beresanim. Deyir ki, siz deyirsiniz bu ziyan dehdiyi, ziyan verici. Verin bizə, biz özümüz eləyək. Onu bəhri verisini artıraq. Təsəvvür eləyin, hər şey bizim əlimizdən alırlar. Bizim əlimizə bir iş keçəndə deyirlər, siz bacarmazsınız, eləyə bilməzsiniz. Siz eləsəz, xarab olacaq, bu işdən bir şey olmayacaq. İndi o adam ki, yazır, bu təhrimlərə görədir, yoxsa ki, İranın bütün siyasətləri Azərbaycanın xeyrinədir. Bu illərdir ki, bu Azərbaycan bu sorunları yaşayır. Onun mədənləri, qızıl, mis mədənləri, digər yeraltı sərvətləri mənimsənilir, oğurlanır, aparılır, farsnişin məntəqələrdə palayış olur, istehsal olunur, satılır. Azərbaycana da bir qəpik vermirlər, bir riyal vermirlər. Məsələ budur. Biz bu məsələləri danışırıq. Yoxsa ki, ay təhrim belə gəldi, ay filan şeylə gətdi, bunlar hamısı boş-boş sözlərdir. Bunların haqqında da danışacaq. Ayrı-ayrı misallarla. Əlilu deyir ki, Ba modiriyyəti təvamən və qari mi təvam bəhrivəri və dəramədzayı Məsi Süngün və Azərbaycanla təzmin kər. Çərə ki, zəəfi Zəv və sui modiriyyət tənhə müşkil ey məcmu əst və in mozu hikayətə zəv və sui modiriyyəti dövlət darəd. İndi burada deyir ki, biz öz müdiriyyətimizlə, güclü mütəxəssislərimizlə bunun bəhrivərisini artıra biləri və onun, deyək ki, gəlirli bir sahiyə çevrilməsi imkanı bizim əlimizdə var və bu imkanları biz səfərbər edə bilərik. Və bugünə kimin əgər bu çatışmamazlıqlar var, o ona görədir ki, orada sui modiriyyət var, əgər düzgün idarə olunmur və s. məsələlər gəlir. Ki, təbii ki, bunun işarə elədiyi o düzgün sui modiriyyət deyəndə birbaşa təbiz iqtisadidir Azərbaycana münasibət. İndi o, deyək ki, millət vəkilidir, cürəti çatmır hələ o sözü desin, onu sui modiriyyətlə deyirlər. Amma bunu artıq o Azərbaycanın bütün millət vəkilləri də, nümayəndələri də qulaqlarına bir dəfəli sırğı eləməlidirlər ki, Azərbaycana münasibətdə təbiz iqtisadi var, təbiz siyasi var, təbiz millisi var. Bunu bir dəfəli dilə gətirmək lazımdır. Biz ki, deyirik, etiraz eləmək lazımdır. Bunu, yəni o millət vəkili məcbur olub onu parlamentdə deməlidir. Yoxsa təkcə sui modiriyyətlə bu məsələni yuyub, üstündən
keçebilmezler. Ve elave edir ki ve qoriziniz be tahrim ha ki istihraç madeni Misra anbar nişin kerdi zed ve izafe kerdi. ما در دولت قبلی و در اوج تحریم ها که تمام درها بسته بود در مصر سنگو مشکلی از بابت تحریم و نداشتن امکان صادرات را مشاهده نکردیم. حالا که تمام درها را باز کردیم و تحریم ها را برداشتیم حرف از انبار نشینی تولیدات این مجموعه می زنند. به فرض همین استدلال هم وجود داشته باشد. اصلا ما چرا باید مواد خام را به بازارهای صادراتی عرضه کنیم؟ چرا توسعه صنایع پایین دستی مصر و تبدیل این محصول به محصول نهایی در برنامه کاری قرار نگیرد؟ دیرسیز که آی تحریملره گرا artık elde olunan محصولار انبارده قالبده و بو مراقلده. بونو Ahmedi Nejad dövründe de tahrimler daha da keskin şekildeydi. Onda hiç bu mesele gündemde değildi ki onun mahsulları ambarda kalıp. İndi ki tahrimler biraz da yumuşaldılıbdı. Her şey kaydasında gitmektedi. İndi deyirsiniz ki bütün mahsullar ambarda kalıp hiç ne satılmır. Çok problemli işti. Xeyir ola deyir. Ve elave edir ki biz nedendir ham malımızı harici bazara veyahut Kirman'a veyahut başka yerlere göndermek? Nedendir o elde olunan o ham malı biz onu son lazımı mehsullara çevirmeyek ve onu müxtelif bazarda satmayak? Nedendir olmasın ki bu? Yani tesevvür edin ki oradan çıkan mis, kızıl, gümüş müxtəlif sahələrdə işlədilə bilər. Müxtəlif sahələrdə işlədilə bilər. Amma zavodu, fabriki olmadığına görə, xam malın başqa yerə götürüldüklərinə görə, onun nəzarəti Azərbaycanda olmadığına görə, Kirman nəzarət elədiyi üçün, bütün maliyyə işlərinə o baxdığı üçün, bu birbaşa təsəvvürünüzə gətirin, Azərbaycanın ərazisində mədənlərə Azərbaycan nəzarət eləyə bilmir. Güney Azərbaycan nəzarət eləmir. Fars məntəqələri onun bütün işlərinə nəzarət eləyir. Ona görə də mütəxəssisi də özü gətirir. Bizlərdə ancaq fəhlədən, orada o mədəndə işləyən o yazıq bədbəq beçərə ki, aylarla onun maaşı da verilmir, onun səhətinə baxılmır, onun şəraitdə getdikcə ağırlaşır. Ancaq o səviyyədə. Düşünün. Bu işğal deyil nədir? Bu təbiz deyil bəs nədir? Sənin öz torpağında sənin mədəni əlindən alalar, sənin hətta ixtiyarın olmaya onun yanından keçəsən. Bu dərəciyə gətiriblər məsələləri. Və əlavə eləyir ki, nəmayəndiqan Azərbaycanı şərqi be heç unvan icazı nə xəndab Tətiliyə in məcmur yox dəyən. Şərqi Azərbaycan deyirin nümayəndələri icazə verməyəcəklər ki, hər hansı bir formada bu məsələ yatsın və yaxud tətil olsun. Və əlavə eləyir ki, qərdəşi maliyyə 5000 milyard riyaliyə məsiz süngün bərayı ostan. Nəmayəndi vərziqan در مجلس شورای اسلامی که عضو کمیسیون صنایع و معادن مجلس نیز هست، اواخر سال گذشته گردش مالی بیش از 30000 میلیارد ریالی را از عواید حاصل از استقلال سنگون از شرکت ملی مس اعلام کرد و گفت این حجم گردش مالی برای منطقه استان و و مهمتر از همه برای شهرستان ورزگان تحولساز خواهد بود. Və ba təhsis şirkəti MES Azərbaycan tamam iqdamatı mali və iqtisadi məcmuhayı vabəsdə bir MES dərxud ostan surət xayət girir və dər nəticə şahid cəhişhayı iqtisadi dər tamam bəxşa əz cümlə bankha xayin bud. Bunu keçən il verdiyi bir müsahibədə Vərziqan nümayəndəsi
deyib ki, bunun o 3 milyar ya 30 milyar riyal ya 3 milyar tümənlik o deyir mali deyək ki, boyutu vardı. Əgər deyir o mis Azərbaycan mis şirkəti yaradılarsa və yaxud o müstəqil şəkildə bütün bu məsələlərə nəzarət eləyərsə, o işlərini görərsə, bu həm bölgənin, həm Şərqi Azərbaycan deyilən ostanın, həm Vərziqan şəhərinin inkişafı və bütünlükdə bu deyir ki, təhəffüzsaz olar, yəni çox böyük dəyişikliklərə, iqtisadi dəyişikliklərə gətirilib çıxardar və biz görəcəyik ki, o zaman yeni bir iqtisadi sıçrayış baş veribdi Azərbaycanda. Təsəvvürünüzə gətirin. Yeni iqtisadi sıçrayış. Neçə min iş yeri açılması. Neçə min insan işlə təmin olunması. Neçə min ailənin mühacirətə məcbur olmaması. Başqa şəhərlərə, farsnişin bölgələrə getməməsi. Və öz məmləkətində, öz torpağında yaşayıb, yaradıb, istehsal edib, qazanıb, normal şəkildə insan kimi yaşamağa imkan tapması deməkdir. Bütün bu məsələlərdən Azərbaycanı məhrum eləyiblər. Keçən il bu ümidlə bu nümayəndə baxıb, bu il deyirlər ki, Azərbaycan mis şirkəti təsis olundu, amma o kağız üstündədir. Yenə də elə şirkəti milli mis İran bu işə nəzarət eləyir, yenə də Kirman nəzarət eləyir, yenə də bütün pullar ora axır, yenə də verilən vədlər yerinə yetirilmir və tikilməsi qərarlaşdıran o fabriklər, o yerlər ki, o misi ya o xam malı istehsal eləməlidir, yeni məhsullara çevirməlidir və o məhsullardan dolayı müxtəlif iş yerləri açılmalıdır, buna imkan yaradılmır. Və bugünə kimi hamısı kağız üstündə qalıbdır. Əlavə olunur ki, belə ki, Morədə digəri ki, barığı omica dərrisidən qətriyi əvayda hasil əz dəryayı məsi süngün bir vərzqan və ostan rabi vücuda vər, mozu fərahəmə vərdən zəmini tolidi salanı 7000 ton ton mesi kartodi az konsantre tolidi dermesi süngün tasalı nevedu şiş bul. Şimdi belə bir ümidli yanaşma vardı ki, bu da Allah verdi dehqanının dediğine göre ki, üç illik bir karşınasların ya mütəxəssislərin verdiği bir məsələ var ki, 3 il ərzində bu projenin yeni əsaslarla tərif olunması və 1396-cı ilə qədər artıq süngündə o lazım olan müştəmələrin yaradılması və xam malın orada deyək ki, emal olunması, palayış olunması və s. və onun əsasında da artıq müxtəlif mislə bağlı tolidatın və yaxud sənaye istehsal məhsullarının tikilməsi, gündəmə gəlilməsi və artıq xam malın satılmaması və yaxud daha doğrusu xam malın Kirmana və yaxud başqa yerlərə göndərilməməsi qərarlaşdırılıbdır, düşünülübdür, belə bir fikri ortaya atıblar və bunu gündəmə gətiriblər. Amma verilən məsələ odur ki, şirkəti Milli Mesi İranın adamları deyirlər ki, gəlin, ay nümayəndə hayi məclis, ay məclisin nümayəndələri, parlamentin millətvəkilləri, gəlin yığışın və xəbərdar olun ki, bu iş ziyandehdir, bu işdən fayda çıxmaz, ora gərək bağlansın. Artıq görürlər ki, proses buna gedir, İndi də o prosesi. Keçənlərdə bir tamaşaçılardan biri deyirdi ki, gəlin, qoy hələ Azərbaycan özü, öz əli, öz başı olanda elə mədənlərindən də özü istifadə edir. Təsəvvürünüzə gətirin.
bu fikri bizim beynimizde o kadar salırlar ki, biz o ümide kalırız ki ne vaxtsa öz elimiz, öz başımız olanda. O prosese gitmek için biz bugünden onu fikirleşmeliyiz ki, neden bizim mədənlərimizi söküb, talayıb aparırsınız? Neden? Bu bizim haqqımızdır. Bizim torpağımızdadır. Onun müstəqil olub olmamasına heç dəxli yoxdur. Sadəcə burada Azərbaycana karşı bir haqsızlık var. O da bundan ibarətdir ki, Azərbaycanın yeraltı sərvətləri haqsız yerə götürülür, aparılır, Fars Nişin məntəqələrdə sərmayı qozarı olunur və yaxud onun sərvətlərindən istifadə olunur və başqa işlər görülür. Məsələ bu qədər bəsitdir, bu qədər sadədir. Və biz bunu düşünməliyik ki, bunun qarşısını almaq üçün nə etmək lazım? Millət vəkillərini məcbur eləmək, dövləti məcbur eləmək, rəhbəri məcbur eləmək, kim varsa məcbur eləmək. Sən mənim ostanımın, şəhərimin sərvətini, Azərbaycanın sərvətini hara aparırsan? Sən mənim balalarımı niyə didərgin salırsan? Niyə işsiz bıraxırsan? Məsələyə bu şəkildə baxılanda biz bugün də bu haqsızlıqları aradan qaldıra bilərik. Bugün də bu ayrı seçkilikləri, bu təbizləri aradan qaldıra bilərik. Və icazə vermərik ki, onlar başqa bəhanələrlə, təhrim belə gəldi, filan şeylə gəldi. Bu bəhanələrlə məsələni örtbastır eləsinlər və sadəcə vədlərlə kifayətlənsinlər. Baxırsınız ki, burada çox böyük həcimli mədəndən söhbət gedir ki, bir nümunədir. Yəni, dünyanın 1% misini və yaxud o mis, deyək ki, xam malına sahib bir mədəndən söhbət gedir ki, o bütövlükdə Güney Azərbaycanın iqtisadi inkişafına böyük təkan verə bilər. Və onun kifayət qədər imkanı vardır ki, o iqtisadi təkanla həm bölgəni inkişaf etdirsinlər, həm də yeni iş yerlər açılsın, yeni iş şəraiti qurulsun. Burada Məsud Pezeşkiyan deyir ki, dövlət-i qəbl, yəni Əhmədinəcad dövründə o projələrlə bağlı bir çox deyir işlər görə bilərdilər. Neft bah idi, imkanları var idi, pulları çox idi, çox işlər görə bilərdilər. Amma eləmədilər. Və deyir ki, dövlət-i qərbə vücudu dərəmətəyi hengovd. Nə tənha mi təvanist in proje rabbi sərəncan berisanəm, bəlkə tənha ba 10 dərsədi dərəmətəyəş qadir bud kol Azərbaycan ra əz nobe sazı. Azərbaycan deyir yeni, yəni 10% Azərbaycana pul ayırsaydılar, bu iş olacaqdı ki, hətta Azərbaycanın, Güney Azərbaycan yenidən qurasa. Yəni, amma ayırmırlar, büdcə vermirlər, şərait yaratmırlar. Nəyimizdə var, götürüb aparırlar. O adam ki, deyir, bu təhrimlərdir, yoxsa dövlətin heç də belə ayrı seçkili baxışı yoxdur, indi bir insafa gəlsin. İndi baxsın, görsün. Görsün, nədən belə bir hadisələr baş verir? Əgər bu sərvətə farslar sahib olsaydı və Azərbaycan bütün bu məsələləri əksinə eləsəydi ki, bütün oradakı farsnişin məntəqlə, farsların yaşadığı bölgələrin yeraltı sərvətini gətirsin Azərbaycanda, özü istehsal eləsin, özü qursun, özü satsın, bir qəpik də, bir riyal da onlara pul verməsin, xoşlarına gələrdi. Durub deyərdilər ki, yox, hər şey yaxşıdır, onlar çox yaxşı qardaşdırlar elə bizə. Biz indi Farsa necə qardaş deyə bilərik? Necə Cumhuri İslamiyyə faşist deməyə bilərik? Necə Şaha faşist deməyə bilərik?
Pehlevi rejimine faşist rejimi demeyebilir. Demek bizim hakkımız var. Çünkü Azerbaycan illerdi ki yoksul vəziyyətdə bırakılıbdı. Yoksuz vəziyyətdə saxlanılıbdı. Mən zamanımızı nəzərə alaraq başqa örneklerle de kısa olarak geçmeye çalışacağım ve göreceksiniz ki hakikaten de bu verdiğimiz örnekler real ve bugüne kimin devam edilen meseledir. Geçenlerde biz demir yolu şebekesi hakkında sizlerle danıştık ki neden Azerbaycan'la bağlı demir yolu şebekeleri kurulmur, verilen vədler yerine getirilmir, illerdi durup kalıbdır. Bakın, Qazipur, Nadir Qazipur deyir ki, nümayəndi urumi dər məclis, bu intiqad əs tozi naadilani etibarat, dər vezarəti rah və şəhərsazi, qov tozi naadilani etibaratı umrani və su-i modiriyyət ha, yəni təbiz ha, bu su-i modiriyyət deyəndə bunları belə başa düşün. O təbizi İqtisadi. Səbəb şudur ki, proje rahani Urumiya marağı natamam bemanın. Marağa Urumiya dəmir yolu projesi yarımçılıq qalıbdı. 14 ildir. Nadir Qazipur bayadavari inki əməliyyatı icrayı və kolengzəni rahani Şiraz İsfahan və marağı Urumiya dəryek tarih və besurət həmzəman 13 sal piş ağaz şudu əz təsrih kəd ba vücud in ki tül məsir rahani mərağı urumi yek sevum rahani Şiraz İsfahan əst mütəssifane be dəlili tozi nadilani etibarat və nəbud məsul vəzifəşinaz dər vəzarət rah və şəhərsazi rahani Azərbaycan qərbi hənuz təkmil və bəhri bərdari nəşudu əst. Yəni, o proje bəhribərdarı təkmil olmayıbdır. O, əlavə eləyib ki, va təkid bərin ki, caddi və məsir rahani mərağı urumi müsəttəh əst və misli məsir Şiraz, İsfahan, Kuh, Dərri, Nədarət, Əfsud, tul məsir rahani Azərbaycan qərbi 184 kilometr, yəni, yek sevum məsir 524 kilometri Şiraz, İsfahan əst. Bədəlir təzriq nəşudəni, etibarat lazım və su-i modiriyyəti vizarəti rah o şəhərsazi hənuz bir payan nərisi dəz. Gördünüz? Deyir ki, eyni vaxtda Şiraz, İsfahan dəmir yolu şəbəkəsi, Marağa, Urumiya dəmir yolu. Eyni vaxtda deyir, ona külün vurulub, onun işindən başlanılması eyni zamanda istartı verilibdir. Amma Şiraz, İsfahan, dəmir yolu 525-24 kilometr olmasına bakmayarak o iş bitib. Marağa, Urumiya, dəmir yolu 184 kilometrdir, hələ də qalır. Hələ də yarımçılıqdır. Və nəzərə alın ki, Azərbaycan, Qərbi Azərbaycan birbaşa Urupaya bağlanır. Düşünün. Təbriz Urupaya bağlanır. Zəngan Urupaya bağlanır. Qəzvin, Həmədan hamısı Urupaya bağlanır. Ərdəbil Urupaya bağlanır. Çünki biz Urupaya bağlanmayaq, bombəstə qalaq, heç bir imkanımız olmasın. Baxın, uzada gedirlər. Və deyir ki, təkmil rahani mərağı urumi 200 milyard tümən etibar niyazlarım. 200 milyard tümən deyir etibar lazımdır. Pul lazımdır ki, bu iş həll olunsun. Oz və Komisyonu Sənayi və Madin Dər Məclis bay yadavəriyin ki, tebqi vədiyi məsulan qərar bud. Salı 88 rahani mərağı urumi təmam şəvə təsrik et. Salı 92 həm bir payan rezid, əmma in ittifaq nə yufdan. Sal-ı 92 bir payan resid, amma yine ittifak ne yufda? Deyir ki, məsullar deyir 1388'de söz vermişdiler ki,
Marağa, Urmu demir yolu biteceği 1388'de ama bu ildedir bitir ama verilen vaatler gerçekleşmeyipti. Ve onun bitmesi için 200 milyar tümen sermaye veya hud etibar lazımdı ki bütçeden verilsin ve o işler görülsün. Şimdi kalıbdır ki tezden o ümid edilir ki inşallah yaxşı olacak ki tabii ki o inşallah maşallah ile de biz 35 ildi Azerbaycan'ın ne durumda olduğunu da görürük. O əlavə edir ki sağdır ahani Urumiye Türkiye fəqət yek şuar ve hər fəsd. Hatta Urmudan Türkiye demir yolunun çekilmesi da sadece deyil, bir dənə şuardır ve bunun gerçekleşmesi bu yanaşmayla mümkün olmayacak. Oz ve Komisyonu Sənayi ve Madini Məclis der edami Bərluzumi təsri der saxtı rahani beynülmüləliyi Urumiye ve Türkiye təkid kər ve qov Azərbaycan qərbi tənha ostan izkəz təriqi Türkiye ve Avrupa vəsmi şəvəd. Bənabərin basaxtı rahani Urumiye ve Türkiye tərəddüdha ve təbadolatı beyni İran ve Avrupa basuhuləti biştəri əncam qayıb girib. Qazipur təsri kər Mütəəssifanı saxtı rahani beynəlmiləli Urmi Türkiye bavucudu tamamı məhasin ikidarət dər həddi şuar və hərf bağı imandəsi və hətta kolengi an həmzədi nəşudəsi. Yəni, Urmunun Qərbi Azərbaycanın Türkiye dəmir yolu vasitəsilə birləşməsi imkan yaradır ki, bütövlükdə Azərbaycan və onun o hem transit, hem başka o yük maşınları, hem sərnişin diye ki daha doğrusu yük qatarların yük göndermesi veya hud sərnişinlerin o rahat şekilde Türkiye'ye gidiş gelişi, bütün bu meseleler, hem trafikin aradan kaldırılması, yol qazalarının azalması, diğer meselelerin öz əlini tapması, iqtisadi inkişafa, turizmin artması, diğer meselelerin hamısını əhatə edən büyük bir projeden söhbət gelir ki, Azerbaycan'ın geleceğini, Azerbaycan'ın iqtisadiyyatını gücləndirə bilər, geleceğini dəyişə bilər, şəraitini yaxşılaşdıra bilər. Ama bunları bildiği için heç bir şekilde Azerbaycan'ın, Qərbi Azerbaycan'ın Türkiye'ye demir yoluyla birleşmesine imkan yaratmırlar. Deyiriz belə, şuarı belə, yani çalışırlar, səsin çıxartmasınlar. Dinməyin, belə bir şey olmasın. Səsin çıxartmayın, amandır. İndi, əgər biz bu haqsızlığı görürüksə, ki bizim bir millet olarak, Urmu kimin, Qərbi Azerbaycan kimin böyük bir bölgənin ki, bütün imkanlara sahibdir. O imkanların Avropaya taşınması, satılması, digər məsələlər öz həllini tapa bilər. Ümumilikdə Güney Azərbaycanın nə qədər inkişafına səbəb ola biləcək böyük projelərə büdcəni ayırmırlar və biz də səsimizi çıxartmırıq. Bu yanaşma ilə etiraz kültürü olmasa olacaq bu şəkildə ki, bunlar elə söz səviyyəsində və təbii ki çalışacaqlar onun sözünü də danışmasınlar. Heç dilə gətirməsinlər. Bu bir nümunə idi. Ki baxırıq görür ki 14 ildir vəd veriblər. Bu 14 il vəd içində heç bir iş görülməyibdi. Proje yarımçılık kalıptı ve bu şekilde de bu proje kalıp ortalıkta. Sonra da müxtəlif yerlerde yazırlar ki bunun harda ilişib kalıptı. Bunun ilişib kalması kəlan siyasette. Güney Azerbaycan'a Fars faşizminin yanaşma tərzində aktarmak lazımdır. Oradadır ki, müəyyənləşdirirlər ki, Azərbaycan heç bir şəkildə
onun iqtisadi inkişafı olmamalıdır. Həmişə yoxsul buraxılmalıdır. Düşünün, biz hər dəfə deyirik, Azərbaycan bölgəsi, Güney Azərbaycan Avropaya yaxın bölgədir, stratejik bölgədir, amma yoxsul durumda buraxılıbdır. Bunun fərqində olmalıyıq. Bunu bilməliyik ki, biz bunu dəyişə bilərik. O yoxsulluqdan biz çıxa bilərik. O zaman çıxa bilərik ki, biz aparılan o təbii iqtisadiyyat dur deyək, yox deyək, nəmayəndə məclisi məcbur eləyək. Hamısı Azərbaycandan seçilmiş millət vəkilləri məcbur olsunlar. Necə ki, Allah verdi deyir ki, Allah verdi dehqani, öz fikirlərində deyir. Deyir, əgər nəmayəndə qanı iradə konan, yəni Azərbaycan nümayəndə, Azərbaycandan seçilmiş nümayəndələr, əgər iradə konan və dərkinarı yekdigər, həmdəl o yeksədə tosiyyə məntəqə rə dərpiş girən, İn ittifak qahat oftar. Yani bu o demektir ki, biz bilirik onlar bize zorla bu siyaseti tətbiq eləyirlər, bizi yoxsul bıraksınlar. Adam da necə deməlidir? Da o necə deyirlər, məsələnin qabığın soyu vardır. O deyir ki, əgər bir rəşsə birlikdə bunların qabağında dursaq, məsələlərimizi, bölgəmizin məsələsini həll eləyə bilərik. Amma yetər ki, iradəmizi ortaya qoyaq, birliyimizi ortaya qoyaq. Çünki o bilir, o fars faşizmi həmişə Azərbaycandan nifaq salıbdır. Təbrizi Ərdəbilə düşman eləyib, Zəngəni Qəzvinə, Qəzvini Ərdəbilə, obrisini, obrisini, Urumunu Həmədan bir-birinə düşman eləyib, bir öz içimizdə davanı yaradıb, oturub qıraqdan, hər şeyimizdə də o sahibdir və kefin eləyir. Amma buna dur deməyin zamanı gəlib çatıbdır. Bir nümunə Urmunun dəmir yolundan sizə dedim. Başqa nümunələr. Reynhay qətarı miyanı bir Təbriz nəresidir? Rahan Təbriz miyanı imbar ba kilidi tədbir umid azmayış mi şəvəd. Bu dəfə də deyir, Təbriz miyana Təbriz və yaxud Təbriz miyana dəmir yolu, bu dəfə bu dövlət tədbir və ümidin açarı ilə imtihan olunacaq, görək ki, bu dəmir yolu qurulacaq və yaxud qurulmayacaq. Niyə? Min 380-ci ildə 1384-cü ildə projələr başlanılır, bugünə kimi yarımçılıq qalıbdır. Gündə də bazı deyirlər, o məsafəsi də çox deyil. 183 kilometr yoldur. Miyana Təbriz və burada qeyd edilir ki, ehtiyası şəbəki reyli rahan az Təbriz bə miyanı yeki az qədimi tərin və mühim tərin projəhay milli keşfər az ki, az sal 1379 əməliyyat ehtiyası an ağaz şüdü və təyə 14 salı qozəşdi, dü rəis cümhur pişin vədəhay mütəfaviti bəray bəhrə bərdari azan dadən, vəli həmçinan nimi təmam əst. Rahan Təbriz miyanı bə unvan şəryan irtibati ba Urupa mətrəh əst ki, sal hast həsrət bəhrə bərdari azan bərdil mərdum Azərbaycan mandəst və əknun həmə umidvarən ki, gereği sengin ve kadimi in proje ba tedbiri devlet merdan yazdahun belakhare baz şevet ve baiz ronağı iktisadi Azerbaycan şevet. Yani 1379. ilde bu proje başlanılıbdı. İki prezident vəd veriblər ki, ay gül belə, bülbül belə, belə eləyəcək bu şəraiti quracaq. Bugünə kimindir bu proje yarımçılıq qalıbdır və hələ də
O deyək ki, öz işinə başlanılmayıbdır. Bəhrəbərdari az Rahan-ı Təbriz miyanı be unvan halqə məfqudi ittisal Rahan-ı Sərasəri be Rahan-ı Şumal-ı Qərb bahis peyvəstigi bişter şəbəki reyli mişəvəd və yəqinən rüşd-i sənət həmlu nəqli reyli dər şəraiti ki əfsayiş qeyməti hamil enerji bahis rüşd-i təvərrüm şüdəz mitəbənəd bahis həll bərxi müşkilat-i həmlu nəql dərin məntəqə şəbəd. Deyir ki, bir sıra əgər bu proje öz həllini tapsa, o enerji qiymətlərində olan dəyişikliklər və yaxud başqa o deyək ki, təvərrüm filan hamısı deyək ki, o qiymətlərin düzəldilməsində və yaxud ümumiyyətlə o nəqliyyat şəbəkəsinin normal şəkildə işlənilməsində və bölgənin daha da yaxşı şəraitə sahib olmasına böyük dəstək olacaq. Qarşınasan sənət həmlu nəqniz mütəqidən ki, dər surət bəhrəbərdari az in proje dərsəd istifadə az xəttə ahən dər intiqal kala, tranzit və intiqal musafir dər Azərbaycan ki, dər zaman hazır fəqət 2 dərsəd ərziyabi şudu, həddəqəl bə 20 dərsəd mirəsəd və bədun şək in yəni rüşd bir sabıqı sənət həmlu nəqniz və kahiş vabəstigi be həmlə nəql qədimi və purhəzini kamyoni xayət şud. Deyir ki, mütxəssislər, o nəqliyyat üzrə mütxəssislər bəyan edirlər ki, əgər bu proje, yəni Miyana Təbriz projesi öz həllini tapsa, artıq orada mal və yaxud o kala və yaxud o istehsal olunan mallar, tranzit və təbii ki, sərnişinlərin daşılması və s. ki, hazırda deyir 2% təşkil olunur. Bu, bir sıçrayış olacaq, ən azı 20%-ə qalxacaq və bu da o anlamdadır ki, artıq yeni bir o daşıyıcı sənayesində yeni bir dönəm başlayacaq Azərbaycanda və həm də artıq o kamyonlara yüklənmiş yüklərin vəziyyəti, şəraiti və yaxud səviyyəsi aşağı düşəcək. Təbii ki, bu da o deməkdir ki, yollarda qəzaların baş verilməsinə az şahid ola bilərik və başqa məsələlərin aradan qaldırılmasına və həmçinin Azərbaycanın bütövlükdə iqtisadi inkişafına nail olması. Əməliyyat-ı icrai Rahan-ı Miyan-ı Təbriz əsalı 1380 ağaz şud, vəli pişlət-i fiziki intər və dəlil-i ədəm ixtisası etibar-ı kafi dərin sala əz rüşd lazım bərxurdar nəbud və hətta dər borhiyyə zəman və dəlil-i bedəhiyyə 160 milyard riyali vizarət-i rahu tərabəri və şirkət-i peymankar kargahay icrayı tər mütəvəqqif bud. Deyir ki, bu 1380-ci ildə deyir bu əməliyyatı və yaxud bu dəmir yolu, Miyana Təbriz dəmir yolunun işlənilməsi üçün artıq işlər başlanılmışdı və çox təəssüf ki, deyir ki, verilən büdcə az olduğundan illərdir ki, bu yarımçılıq qalıbdır. Və hətta elə bir zamanlar olubdu ki, o yol nəqliyyat idarəsi və yaxud nazirliyi, vizarəti borclu qaldığı üçün bəzi o peymankar şirkətlərə, o işləri görən şirkətlərə borclu qaldığı üçün artıq onlar da o işlərini yığışdırıblar və təhdil olubdu ora. Bəzi hallarda belə hallar da baş veribdi. Və təbii ki, bu əlavə qeyd edilir ki, Rahan-ı Təbriz miyanı və surət-i duxətli tərrahi şudur ki, dər surət-i təkmilan, tranzit-i reyliyə İran bəray nüxustin bar və Urupa müttəsil və əssuyə digər fasili beyni Tehran-Təbriz əz nəzar məsafət 118 kilometr və əz ləhaz-ı zəmani 13 saat və 7 saat qahiş müyabər. Hətta o zamanın azalmasına da gətirib çıxardır. Avropaya ümumiyyətlə o bölgənin
bağlanması, qoşulması deməkdir və Rahəndazi, Rahənim, yəni Təbriz deyir ki, Naxçıvana, Tiflisə və təbii ki, Kuzey Azərbaycana birbaşa qoşulması anlamındadır və oradan da, Naxçıvandan da Türkiyə qoşulması anlamındadır və bu da böyük beynəlxalq, deyək ki, o ticarətdə və digər məsələlərdə öz sözünü deyəcək və Azərbaycan yeni çiçəklənmə dönəmini yaşaya biləcək. Yəni, bu projələr əgər olursa, şərait yaradılırsa, Azərbaycan özü bu məsələlərə nəzarət edirsə, eləsə, lazım olan büdcə ona verilsə, verilən vədlər doğru çıxsa, Azərbaycanın istehsal məsələləri çoxaldılsa, onlara şərait yaradılsa, kənd təsərrüfatı, yeraltı sərvətləri, digər məsələlərini, turizm imkanlarına şərait yaradılsa, bunların hamısı təsəvvürünüzə gətirin ki, Güney Azərbaycan o bölgədə ən varlı bölgəyə çevrilə bilər. Ən imkanlı bölgə. Ondan məcburdurlar özləri başqa şəhərlərdən gəlsin Azərbaycanda fəhləli eləsinlər. Çünki o baş verməsin, Azərbaycanı bu duruma salıblar. O adam ki deyir təhrimlərdir, bax görürsən təhrimlərdən söhbət getmir. Burada Fars faşizminin Azərbaycan türkünə olan siyasətindən söhbət gedir. Bizim zamanımız hər halda çox az olduğundan mən düşünürəm ki, bugün biz telefon da qəbul eləyə bilməyəcəyik. Çünki zamanımız çox azdır və söhbətlərimizdən də biraz qaldı. Hər halda biz çalışacağıq ki, növbəti verilişlərdə zaman ayıraq, siz telefonumuzu da açaq. Mən çalışacağım ki, bu məsələləri yekunlaşdırım. Bu zaman çərçivəsində və sizlərlə sağollaşım. Burada hətta İsmail Cəbbarzadə deyir ki, Projeyi Rahəni Miyani Təbriz yəni o haqda deyir, İn proje kəndin sal əz ki, ağaz şüdə əz, əmma bedəlil kəmbud etibarat dövləti be hal xod rəha şüdə. Bud ki, ba peygiri hay surət girifti, 200 milyard tuman dər sal cari bəray in proje dər nəzər girifti şüd. 200 milyard tuman deyir, bu il üçün nəzərdə tutulubdu və deyir ki, Takunu həftə dərsədə in məbləq təxsis yaftı əst və baz dihtay kəz rəvənd icrayı in tərtaşdı mütəvəccəh fəaliyyət xubi peymankaran şüdü. Bu deyir ki, biz baxmışıq, 200 milyard tümən bizə veriblər, 70% işlər artıq, 70% o 200 milyard tüməndən pul verilibdir və o baxışlar keçirtmişi artıq çox faaldır, çox yaxşıdır, hər şey gözəldir, halbuki belə deyil. Yəni, bu, həmişə bu İsmail Cəbbarzadə istəyir o Həsən Ruhanini yaxşı göstərsin, amma yalancı özü çıxır, biyabır, biz də onu biyabır eləyəcəyik. Yəni. Qoymayacaq, icazə verməyəcək bu millətə yalan desin. Çünki deyir, Məhəmməd Hüseyni Fərhəngi, bu intiqad əzin ki, Parsal 1000 milyard riyal bəray in tərtər nəzər girifdi şudu bu. Tənha 150 milyard riyalan cəzb şudu. Yəni verilən vədlər yerinə yetirilmir. 1000 milyard deyil, 1000 milyard riyal pul deyək ki, o etibar və yaxud büdcə ayrılmasının vədin verir, onun 150 milyard riyalını verir. Üçdə biri də olur. Görün, nə qədər azaldır verir. Uqov in proje yekəz təray təsis qozar, dər rəunəq iqtisadi isə ki, bayət hər şey səritər, əməliyyat icrayan və payan verirsin. Deyir ki, bu, iqtisadi inkişaf üçün çox təsirli projədir, ona görə də təcili şəkildə bunun icra olunması üçün iş görülməlidir. Amma İsmail Cəbbarzadə həmişə Həsən Ruhanini sığallayır, tumarlayır, onun və
veyahut Fars faşizmini, merkezi hakimiyetin elediği zulümleri görmezden gelir. Bu kadar çatışmamazlıklar ola ola. Biz de deyirik ki, bak bunlara imkan vermek olmaz. Biz bunları görmeli. Kütlevi itiraz, milli itiraz kültürünü, medeniyetini biz mənimsəməli ki, o yerdeki hakkımız bozulur. O yerde hamımız dur deyək ona. Yoxsa biz de başımızı çevirsək, tabii ki o haksızlık devam edəcək. Baxın görün, illerdi, hamısı 13, 14, 15 ildir bir proje. Onun başlangıç işleri görülübdü, yarımçılık bırakılıbdı, kalıbdı. Sadece vədlər. Deyir ki, Bavədəhay Tuxali Eftitahi Rahani Ərdəbil Təbriz Nizgaz Dəsali Şod. 11 ildi Ərdəbil, Muğan və yaxud Miyana Ərdəbil. Hələ Muğanın ki, o heç belə tərh mütalatıdır. Və onu da Həsən Ruhan deyir, bu iş olmayacaq. Miyana Ərdəbil 1384-cü ildə onun işi başlanıbdı. 1390-cı ildə ancaq 11% onun fiziki deyək ki, işi görülübdü. O projenin ancaq 11% və yarımçılıq bırakılıbdı. Bugünə kimində və yaxud bundan sonraki əgər o tərh, o proje, əgər əməli olmaq istəyirsə, 578 milyard tümən büdcə ayrılmalıdır ona. Amma hər şey yarımçılıq qalıbdır və heç bir iş də görmürlər. Hamısı qalıb ortalıqda və baxın, burada deyir ki, Vicegihay iqtisadi və ictimai vağışıdan dər mühasiri gərdənəhay bərfkir məhdudiyyətay fəaliyyəti dü furudqay Ərdəbil və Parsabad proje ehtası rahən ra dər zihn modiranı vəq tədai kərd ta dərvağı in ustan əz bombəz xaric şəhəm və bətəvanət dərvazahay fəraqtəri برای مراودات داخلی و خارجی خود بگوشاید. در ابتدای این پروژه هرچند پروسه زمان بر بر تکمیل آن دور از ذهن بود اما کسی تصور نمی کرد که ساخت یک راهن این همه سال به درازا بکشد. آن هم درست در وضعیتی که اردبیل به دلیل شرایط خاص یاد شده نیاز مبرم به راه ریلی داشته و دارد. در آن مقطع تبدیل اردبیل به دروازه تجارت خارجی آذربایجان از مرزهای شمالی مطرح شد و استناد کارشناسان سابق این منطقه در تجارت خارجی بود که تا مدت ها به اردبیل دروازه روسیه داده بودند. نمیشلر که اگر اردبیلین demir yolu şəbəkəsi olursa, bu Rusiya bazarına birbaşa çıxış deməkdir. Birbaşa çıxış deməkdir və təsəvvürcə gətirin. O bölgənin kənd təsərrüfatı, meyvələri, buğdası, arpası, başqa məsələləri ki, Rusiyada yəni, heç nə tapılmır da, yəni meyvə, kənd təsərrüfatı onun iqliminə görə orada heç nə bitmir. Görün, nə qədər biz İmkanımız olardı ki, Kuzey Azərbaycan vasitəsilə qatarla bütün məhsullarımızı Rusiyanın bazarlarında satardıq rahat şəkildə və Ərdəbil, onun ətrafı, o bölgə hansı şəkildə nə qədər böyük iqtisadi inkişafa nail ola bilərdi. Təsəvvürünüzə bir gətirin, hər il milyardlarla dollar pul gələ bilərdi o bölgə, əgər Ərdəbil hər şeyə nəzarət eləsə. Ərdəbil ostanı nəzarət eləsə. O milyardlarla dollar pul gəlirsə,
yeni müəssisə yerləri açılır, yeni istehsal yerləri açılır, yeni iş yerləri açılır, gənclər işləyir. Artıq heç kim məcbur qalmır bir tikə çörək üçün ailəsini, uşağını buraxsın, Fars məntəqələrinə geçsin. Təsəvvürünüzə gətirin. 11 ildir bu proje yarımçılıq qalıbdır. Heç bir iş görülmür. Ərdəbildən Muğana gedən də heç sadəcə bir mütaliəyi əvvəliyə eləyiblər. O da qalıb elə və Həsən Ruhani də gəldi. Deyir ki, inter esrarı dövləti ruhani bər ədəmi icra-i rahani Ərdəbil Muğan. Həsən Ruhani gəldi. Yox, bunu eləmir. Siz niyə məsələn Kuzey Azərbaycan vasitəsilə Rusiyaya qoşulasınız ki, bütün burada o kənd təsərrüfatı məhsulları ora gedir. Elə onu göndərin Tehrana, göndərin Bəndər Abbas'a, oradan ərəblərə, oradan o tərəflərə, sizə də heç nə qalmasın. Əkinci yazıb, zəhmətlə, alın tərinlə, əziyyət çəkir, əkir, becərir, havayısına tutub əlindən alırlar, aparırlar, satırlar və buna ancaq aclıq qalır, yoxsulluq qalır. Bir də bankdan götürdüyü vamı qaytarmaq qalır. Başqa heç nə, əli qabarlıq qalır. Bu mənada o insan ki, deyir, hansı haqsızlıqdan danışırsınız siz? Elə bütün nə müşkül varsa İranın müşkülüdür, bu da təhrimlərə görədir, canəm nə bilim fədai nə olsun, belə deyəndə biz sənin qabağı fakt qoyuruq. Ki 90 ildir, 80 ildir, 85 ildən çoxdur. Rıza Xan deyilən o tümbətin hakimiyyətə gələndən bəri Azərbaycanın günü qaradır. Bugün də bu molla, bu mollalar Xameni faşist başda olmaqla bu oyunları, bu siyasətləri, siyasəti kəlanı, məcməyi, təşxisi, məsləhət, dərmoridi, mənatıq, deyilən ki, Haşimi Rəfsəncanı deyir. Gedin orada baxın. Görün o bölgələrlə bağlı siyasəti kəlanda hansı tərhlər və layihələrə şərait yaradılıb, imkan yaradılıb və o imkanlar, o şəraitlər, o məsələlər öz həllini bugünə kimi tapıbdır. Heç birisi tapmayıbdır. Və bir çox halda onları gizli saxlayırlar. Araşdıranda Azərbaycanla bağlı bir şey tapmırsan. Bütün bu məsələlərin hamısını biz faktlarla ortaya qoyuruq, sənədlərlə ortaya qoyuruq, reallıqlarla ortaya qoyuruq ki, insanlarımız görsün ki, heç də dediklərimiz, heç də deyilənlər o məsələ deyil ki, sadəcə bir siyasi məsələdən və yaxud şəraitdən irəli gələn bir məsələdir. Xarici münasibətlər bu rejimin arası yaxşı deyil, xarici ölkələrlə arası dəyibdir, ona görə də Azərbaycan bu çətinlikləri yaşayır. Tam bunun tərsidir. Bu misalları da biz ona görə gətirdik ki, məsələnin mahiyyətini görə. Əgər o Cəhangiri Suriyanın baş naziri ilə görüşürsə, nə bilim, hansısa nazirləri ilə görüşürsə, onlara vəd verir ki, Cumhuri İslami sizi hər zaman dəstəkləyəcək, sizə bütün imkanları yaradacaq, dərbazsazi Suriyə bir şuma kumək xayətkər, sizə Suriyanın yenidən bərpası üçün əlindən gələn nə varsa eləyəcək, xeyir ola. Suriya kimi bir ölkəni yenidən dirçəltmək üçün vəd verir, pul verir, şərait verir, imkan verir. Amma Azərbaycanın sərvətlərinin özündə qalması, özü özünə nəzarət eləməsinə imkan şərait yaratmır. Bu haqsızlıqdır. Bu bir millətə olan, Azərbaycan türkünə olan ayrı seçkili siyasətidir. Bu siyasətə dur demək, o adam ki deyir, necə etiraz eləyək? Bax, etiraz budur ki, biz millət olaraq görə bizi didərgin salan bir siyasi sistemdir. Ona başa salaq ki, sən bunu başara bilməzsən. Bizi vədlərlə allada bilməzsən. Siz
o fermandarı, o ostandarı, o nümayəndə məclisi məcbur etməlisiniz ki, sizin haqlarınızı qorusun. Sizin sərvətinizin Azərbaycanda qalması üçün o tribundan bağırsın, çığırsın, danışsın. Keçənlərdə dedim, əhər Təbriz yolunda baş verən o yol qəzalarında ailəsini itirən insanlar, orada bir sıra faallar imza topladılar, 2000 nəfəri imza toplanıldı, məktublar yazıldı onun əsasında. Parlamentə qədər bu məsələ getdi. Bunun ardını tutmaq lazımdır. Da ora qədər getdi, 2 dənə ruznamə yazdı, yox. Axıra kimin getmək lazımdır. 5 gündən sonra bir məktub da yazmaq lazımdır. Harada çatışmamazlıq var, göstərmək lazımdır. Biz dəfələrlə dostlarımızdan, insanlarımızdan, tamaşaçılardan xahiş edirik ki, gördüyünüz haqsızlığı çəkin, göndərin, göstərin, icazı verməyin. Bu rejim bizi başı qapaz deyiləsin. Bu çox önəmlidir. Biz əgər başı qapazlı qalsaq, təbii ki, İsmail Cəbbazadəyə nə var ki? Onun yanında, ətrafında olan o milyonerlər, o bazar adamları, o pullu adamları nə var ki? Ona o deyəcək ilə belə yaxşıdır. Mən pulumu qazanım, kim ölürsə ölsün, kim qalırsa qalsın. Yeri gələndə Azərbaycana düşman da ola bilirlər, bəzilər. Hamısını deməyək. Elə igid, mərd insanlar var ki, milyonu da var, amma həmişə də Azərbaycanı canı qədər sevir. Amma İsmail Cəbbarzadə tipli adamlardan danışırıq ki, öz mənafi üçün millətini də satar, dilini də satar, necə ki satıbdır. Təsəvvürünüzə gətirin, bir dənə ostandar, bir rəis cümhur qədər statusu var da o Şərqi Azərbaycanda. Yəni sanki rəis cümhurun o hər halda nümayəndəsi, səlahiyyətli nümayəndəsi kimin gedir orada? Onun qədər olmasa da o icraî işlərdə onun böyük səlahiyyətləri var. O qədər səlahiyyətə sahib bir insan bir dəfə ağzından qaçırtmayıb ki, Azərbaycan türkü öz ana dilində oxumalıdır. Azərbaycan türkünün öz ana dilində məktəbi olmalıdır. Bunu əgər ağzından o qaçırtmırsa, biz millət olaraq onu məcbur eləməliyik. Yoxsa biz də əgər Təbrizdə, Ərdəbildə, Urmuda, Qəzvində, Zəngənda fars dilində danışsa, təbii ki, o da deyəcək bəh-bəh. Xəbərniqarı fars olacaq, ruznaminqar fars olacaq, televizyonçusu fars olacaq. O ostan şəbəkələrində, radiolarında danışanları görürsünüz, nə gündə danışırlar. Bunların hamısı daha beş betəri olacaq. Bütün bunların hamısına dur deməyin imkanı, dur deməyin şəraiti bizdən asılıdır. Biz şəraiti necə görürük, o şəraiti necə dəyişmək istəyirik və millət olaraq etiraz kültürümüzü necə yönləndiririk. O yerdəki bizə haqsızlıq olur, haqqımızı qorumaq üçün biz etiraz eləməliyik. Bu mənada biz müxtəlif mövzulu məsələlərə toxunaraq, haqlarımızı qorumaq üçün nə etməliyik düşüncəsi əsasında siz dəyərli millətimizlə söhbətləşirik. Maalesef, çox təəssüf edirəm ki, zamanımız çatmadı, telefonlarımızı açaq, amma söz verirəm ki, növbəti verilişlərdə daha çox zaman ayıraq. Hər halda siz dəyərli millətimizdən də eşidək. Bizə ayrılmış zaman artıq sona çatdığı üçün mən siz dəyərli millətimizi, dəyərli izləyicilərimizi Tanrıya tapşırıram və növbəti verilişlərə qədər hamınıza sağ ol deyirəm və sizdən ayrılıram. Sağ olun.